Şəhərimizdə əgər urbanistik həll eləyiriksə, bunu COP29-a görə eləməli deyirik. Şəhərin mərkəz hissəsində görülür, sanki Bakı ilə mərkəzin özündən ibarətdir. Nərmanov, Qara-Qarayev tərəfləri genişlənməyi planlaşdırır. Burada velosiped keçidi varsa, burada rahatlıqla piyada keçidi təşkil eləmək olar da. Hər yerdə səkilər kəsilir, amma burada genişləndirilir. Görün nə gözəldir. Varsa ondan yerlərindən qopmaması üçün şirkət ömürlük garantisi verir. Sizcə harda velosiped zolağı olmalıdır və ən çox istifadə edilməlidir? Əsasən deyərdim ki, yəni ana yolda yəni. Bu avtomobil 100 manat cərimə olunacaq. Salam dostlar, yadınıza gəlirsə və kanala çoxdan da abunə olmuşsunuzsa, elə keçən ilin sonunda mən Bakıda yeni salınan velosiped zolaqlarından danışmağa başladım. Bir neçə dəfə bu mövzulara toxundum. Bu yarım il ərzində həqiqətən urbanistik inqilabların bir şahidi oluruq və məhz velosiped zolaqlarını biz küçənin yolun hərəkət hissəsində salınmasını görürük və bir gün videoda hər zaman olur ki, mənim müxtəlif qonaqlarım olacaq, eyni zamanda Yerüstü Nəqliyyat Agentinin təmsilçisi də olacaq, ona da sualı verəcəyik, baxacaq planlar nədir və eyni zamanda yenə də daimi qonağım Arzu ilə də bax bu velosiped zolaqlarında gəzəcəyik, velosiped nəqliyyat vasitəsi kimi istifadə edə biləcəyik yoxsa yox və necə daha çox insanı biz bu velosiped zolaqlarını cəlb eləyək ki, yollardakı tıxaclardan biraz qurtulaq. Mövzu velosiped zolaqları yaxın əyləşin, biz başlayırıq. Deməli, velosiped zolaqlarının birinci mərhələsi, belə deyək, artıq bitib. Nəhayət ki, bulvarda velosiped zolaqları çəkildi. Çoxdan buna ehtiyac var idi. Lakin bir məsələ var ki, bilirsiniz ki, Bakı bulvarında Formula 1 zamanı tribunaları yerləşdirir qonaqlar üçün, yəni tamaşalar üçün tribunalar quraşdırılır və fikir verdim ki, həmin tribunalar məhz velosiped zolaqlarının üzərində quraşdırılıb. Velosiped istifadəçilərinin, skuter istifadəçilərinin özünə də bir müraciət göndərim ki, hər yerdə quraşdırılıb ki, bulvarın piyada zolağında velosiped və skuter istifadə eləmək olmaz. Xahiş edirəm, bax bu tələbə riayət edin, çox səmimi deyirəm, çünki burada uşaqlarla gəzirlər, 2 yaşlı, 3 yaşlı uşaqlarla gəzirlər, siz də velosipedlə, skuterlə 20-30 km/saatlə gəzirsiniz, bu çox təhlükəlidir və hətta hadisələr olub, hadisələrdən sonra polis gəlib, reydlər keçirib, amma reydlər çıxış yolu deyil, velosiped zolağı ola-ola, niyə siz bulvarda gedib piyadaların arasında velosiped, skuter sürürsünüz, bu da biraz sual doğurur. Ayna çəkdiyi velosiped yollarının birinci mərhələsi bitib, bunun xəritəsi də paylaşılıb bir neçə ay bundan qabaq. Bunun növbəti mərhələləri nədir və hansı yollara əhatə eləyəcək, hansı küçələri? Ümumiyyətlə, ta başından biz məlumat vermişdik, 3 mərhələdən ibarətdir və əslində bu bitən birinci mərhələnin birinci hissəsidir, belə deyim. Bizim birinci mərhələ şəhər mərkəzində daha çox küçələrə əhatə edir. Misal üçün, 28 May küçəsi var orada, Fəqan Nizami küçələrini biz sonradan plana əlavə elədik. Və indi növbəti mərhələdə biz planlaşdırırıq ki, başlayıb bu küçələri əlaqələndirək. Əziz Əliyev küçəsi var orada və digər küçələr var. Bu küçələri artıq əlaqələndirək və əhatə dairəsini genişləndirək. Yəni planda odur ki, noyabr ayına kimi təxminən bu zolaqların uzunluğunu 17,5 km-ə çatdıraq. Bugün çəkilən hissə 6,5 km-dir və köhnə zolaqlar da 2 km bura əlavə olunur ki, biz onlar əlaqələndirilibdir. Və ümumilikdə istəyirik ki, biz bu 6,5 km-i noyabrə kimi 17,5 km, 17 km təxminən çatdıraq. Çox vaxt izləyicilərdə, ümumiyyətlə, velosiped zolaqları deyil, bir sadə digər məsələlərə toxunanda belə bir şəhərlərə rast gəlmək olar ki, deyilər, bütün işlər məhz mərkəz hissəsində, şəhərin mərkəz hissəsində görülür, sanki Bakı ilə mərkəzin özündən ibarətdir. Belə bir planlar var ki, tutaq ki, nə bilim, mərkəz olmasın, nə bilim, bu Qara-Qayev tərəf, Yeni Yasamal tərəf, fərq eləməsə, yəni Bakının digər hissələrində bax bu velosiped zolaqları ilə də əhatə olunsun. Var belə bir planlar? Yəni mərkəzə başlamağın səbəbi var idi. Sırf mərkəzdir deyə başlanmayıb ki, burada olsun, burada yaxşı görsənsin və s. Yəni mərkəzdə başlamağın səbəbi biz daha öncə də bu barədə danışmışıq ki, mərkəz ərazidə əsas səfərlər 3-5 kilometri təşkil eləyir və bu səfərləri mikromobilli ilə əvəz eləmək daha rahatdır və daha məntiqlidir. Yəni, bunun mərkəzdə çəkilməyinin məqsədi odur ki, bugün əsas tıxacları şəhər mərkəzindədir və biz o tıxacları aradan qaldırmaq üçün istəyirik ki, bu nəqliyyat növləri arasında bir pay bölgüsündə mikromobilliyin faizini artıraq. O ki, qaldı digər ərazilərə. Bizim elə üçüncü mərhələdə artıq biz Nərmanov, Qara-Qarayev tərəfləri genişlənməyi planlaşdırırıq və gələcəkdə təbii ki, əsasən bugün baxılan məsələlərdən biri dəmir yol stansiyalarının ətrafında son mil məsələsi. Last mile. Bəli.
ora əl çatanlığı artırmaq üçün istər velosiped yolları, istər piyada yollarının, istər ictimai nəqliyyatın daha da yaxşı səviyyəyə, daha da rahat bir səviyyəyə çatdırılması planlaşdırılır. Bu mərhələdə şəhər ətrafı qəsəbələrdə də velosiped yollarının təşkili nəzərdə tutulur. İndi bəli biz görürük ki, yəni vizual olaraq müşahidələr göstərək həqiqətən istifadəçilərin sayı artır, xüsusilə yay aylarında görürük ki, velosipedçilər cəlb olunur. Amma belə daha dərin bir araşdırmalar aparılırmı? Yəni istər trafikin özünün azalmasında, yəni avtomobil trafikindən söhbət gedir, istər zolaqların istifadəçilərində. Yəni belə bir araşdırmalar var, data var mı əlinizdə ki, bu zolaqlar effektivdir yoxsa yox? Açığı bu gün hələ biz statistikanı aparmağa tələsmirik. Nəyə görə? Biz sıfırdan başlamışıq. Biz başlayanda deyə bilərik ki, Bakıda yəni nəqliyyat növləri arasında bölgədə velosipedin mikromobilliyin payı 1% də təşkil eləmirdi. Və buna görə də bu gün bizim əsas məqsədimiz maksimum bu şəbəkəni genişləndirmək və insanları velosiped sürməyə təşviq eləmək. Təkcə velosiped yox, həmçində skuter. Bu məqsədlə gördüyünüz kimi indi biz sizinlə görüşümüzdən sonra, keçən görüşümüzdən sonra həm yolların genişlənməsi nisbətən baş verir, həm təhlükəsizlik səviyyəsini artırmaq üçün. Biz birinizlə görüşəndə bariyerlər belə yox idi, səhv eləmirəm, velosiped yolla bağlı çəkiliş eləyəndə. Təhlükəsizliyi artırmaq üçün bariyerlər quraşdırılıb, velosiped seksiyaları quraşdırılıb svetoforlarda və bu günlərdə artıq parklanma yerləri, 25 ədəd parklanma avadanlığı quraşdırıldı velosipedlərin parklanması üçün. Və bu gün bizim tərəfimizdən bir proqram hazırlanır. Ümumiyyətlə velosipedin təşviqi üçün və bunun sürətləndirilməsi üçün bu prosesin. Və bu proqramda bütün bu dediyimiz məsələlər də öz əksini tapacaq ki, insanları daha çox necə cəlb eləyək. Həmçinin də qeyd elədiyim kimi skuterlə bağlı biz artıq bu işə başlayandan sonra daha bir şirkət bazara girdi. Skuter icarə şirkəti və bu günlərdə də bilirsiniz ki, artıq Milli Məclisdə qanunvericiyə dəyişikliklər müzakirə olunur ki, velosiped yoluna ümumiyyətlə velosiped yolunun qanunvericidə tanınması və velosiped yolunda girən digər nəqliyyat vasitələrinin yüksək məbləğdə cərimələnməsi bu gün. Amma ümumi müşahidələr onu göstərir ki, bu gün şəhərdə velosiped sürənlərin sayı artmaqdadır. Bu həm fəsillə də əlaqədardır. İndi velosiped sürmək üçün hava şərait daha yaxşıdır. Ona görə həm də velosiped yollarından artıq şəhər mərkəzində istifadə olunduğunu görə bilirik. Həm də skuter, onu da əlavə eləyim ki, velosiped zolaqları tək velosiped üçün deyil, skuter üçün də uyğundur. Mən bunu da əlavə eləyim ki, çox vaxt relyef falan söhbət edirlər, hava söhbətini deyirlər, amma skuter elədir ki, onun üçün elektrikdir də. Yəni istər elektrik skuter, istər elektrik velosiped, yəni onlar üçün yəni relyef söhbəti yəni tətbiq oluna bilməzdi, çünki zaten o belə fiziki olaraq güc orada tətbiq eləmirsiniz. Bulvar ərazisindən şəhər velosiped zolaqlarına çıxmaq üçün bax burada belə bir keçid təşkil eləyiblər. Bura Bülbül prospekti və Neftkar prospektinin keçməsidir. Görürsünüz, bax bu velosiped keçidi yaşıl rəngdə. Və bir məsələ var ki, burada velosiped keçidi varsa, burada rahatlıqla piyada keçidi təşkil etmək olar da. Yəni burada görürük ki, yeraltı piyada keçididir. Yəni insanları biz məcbur eləyirik ki, bax yerin altına keçib daha digər tərəfdən keçsinlər. Amma bunun nə bilim uşaq arabası olan var, əl arabası olan var. Yəni onlar üçün belə keçidlər əl çatan deyil. Dəfələrlə bunu demişik. Və burada rahatlıqla piyada keçidi təşkil etmək olar. Yəni faktiki olaraq bunu piyada keçidi kimi istifadə edən insanların sayı az deyil. Bunu mən səhifədə də göstərmişdim. Yəni zaten görürsünüz burada avtomobillər dayanır və burada rahatlıqla piyada keçidi kimi istifadə etmək mümkündür. Yəni heç bir təhlükə də yaranmır, heç bir konflikt yaranmır. Və bu kəşmədə də eyni məsələ. Bəli, Zərifəliyev küçəsi ilə Bülbül prospektinin kəşməsi, 2 dənə bir tərəfli yolun kəşməsidir və burada da rahatlıqla eyni səviyyəli piyada keçidi təşkil etmək olar. Çünki görürsünüz velosiped zolağı var və burada avtomobillər dayananda rahatlıqla belə velosipedlə keçə biləcəm. Yəni əgər velosiped yolu varsa, mütləq piyada keçidi burada olmalıdır, amma piyada keçidləri görürsünüz burada yeraltıdır. Yenə də əl çatan olmayan yeraltı piyada keçidləri. Və onu da qeyd edeyim ki, burada Bülbül prospektində bütün sürücülər velosiped zolağına riayət edir. Yəni görürsünüz bariyer olmasına, olmamasına baxmayaraq sürücülərin heç biri velosiped zolağına daxil olmur. Yəni artıq buna riayət edir. Bu da çox əladır. Yəni görürük ki, yavaş-yavaş bizim şəhərdə də həmin velosiped zolaqlarına hörmət artır. Başqa bir məsələ var ki, burada piyada səkisini
təmir edirlər orada qabaqda və piyadalar məcburdur velosiped zolağına hərəkət etməyə, çünki orada piyadalar üçün yer qoymayıblar, amma sürücülər burada velosiped zolağına riayət edir. Mən də düşünürəm ki, bu çox əladır. Dostlar, əgər yaxşı həllərdən danışırıqsa, mən mütləq bunu da qeyd eləməliyəm. Sahil metrosunun çıxışı da bura, Bülbül prospektinə kəsişmə. Və fikir verin, burada əvvəllər parkinq cibi var idi. Daha sonra parkinq cibində velosiped zolağı təşkil edirlər, sonra köçkülər yolun digər tərəfində, amma indi isə ən düzgün addım atdılar, burada səkini genişləndirdilər. Hər yerdə səkilər kəsilir, amma burada genişləndirilir. Görün, nə gözəldir. Gördük ki, burada həqiqətən çox yaxşı bir addım atıldı. Bakı üçün bəlkə də urbanistik bir inqilabdır ki, səki genişləndirilir. Başqa hansı aktual məsələlər var ki, yerüstü nəqliyyat agentliyi üçün gündəmdədir və öz həllini yaxın zamanda, bəlkə də elə noyabrə qədər öz həllini tapacaq? Var belə məsələlər? Anad, ümumiyyətlə, yəni biz başından demişdik ki, bu yeni bir proyektdir və burada nə qədər məsələlər planlaşdırılsa da, sonradan hansısa bir səhvlərin olduğu, düzəldilməli bir şeylərin olduğu, yəni ortaya çıxır, bu gözlənilən idi. Və qeyd elədin sən bu səki həm mərkəzi Ünvermağın yaxınlığındakı dayanacaq məsələsi, eyni zamanda da bəzi enli küçələrdə nizamlanmadan bir velosiped keçidləri verilmişdir. Biz özümüz də bilirik ki, bu təhlükəsiz deyil, lakin svetoforun quraşdırılması məsələsi paralel aparmaq mümkün olmadı. Çünki onun dövlət qurumları ilə razılaşdırılması və digər məsələlər müəyyən bir zaman alan bir məsələdir və həmin hal-hazırda 3 kəsişmə üzərindən svetoforla nizamlanması ilə bağlı Nəqliyyatı Əlaqələndirmə Şurasında baxılan məsələlər var və düşünürük ki, orada müsbət rəy alındıqdan sonra artıq Daxili İşlər Nazirliyi tərəfindən bu svetoforlar quraşdırılacaq. Hansı kəsişmələrdir, sir deyilsə, izləyicilərdə bilsin? 128 May küçəsi ilə Fikrət Əmirov küçəsinin kəsişməsi idi, Xəqani ilə Fikrət Əmirov küçəsinin kəsişməsi idi və Mirzağa Əliyev ilə Bülbül küçəsinin kəsişməsi, bu üç kəsişmə ilə bağlı. Bura sahil bağıdır və burada da görürük ki, velosipedlər üçün belə parkinqlər var, amma eyni zamanda görürük ki, burada skuterləri gəlib park eləyiblər, bax bu Bolt şirkəti. Mən dedim ki, bu skuter yeri deyil, velosiped yeri deyil, skuterlər bax burada saxlamalıdır. Görsünüz, yəni heç kimi reklamik, anti-reklamik mi çıxmasın. Bax, bax skuterlər üçün burada işarə də var ki, skuterləri burada saxlamaq lazımdır. Amma bəs bu, bildiyimdə bike rack deyirlər, bax bu bike racklər, bax velosiped parkingi, məhz velosipedlər üçün nəzərdə tutulub. Burada da gəlirsiniz, bax belə tutacaqlardan, bax bu təkərinizi bağlaya bilərsiniz. Amma görürük ki, burada həmin skuterlər velosiped dayanacağını zəbt edib. Yəni, zaten bu bizim üçün yenilikdir və istifadəçiləri və velosipedçiləri buna öyrəşdirməliyik ki, bax, bundan düzgün istifadə eləyək. Yəni, bunun fonunda biz qətiyyən, bax, belə, xüsusilə əgər şirkətdən söhbət gedirsə, bax, belə səhvləri buraxmamalıyıq. Yəni, bu velosiped yolları siz kuryer olaraq necə görmək istəyərdiniz? Mən görmək istəyərdim ki, yəni, hər bir yəni, yolda, yəni, velosiped yəni, yolu quraşdırılsın. Yəni. Və hal-hazırda dediyim kimi, yəni, şəhərimizin yəni hər yerində yoxdur yəni. Müxtəlif yəni yerlərində yəni velosiped zolaqları quraşdırılıb. Və mən deyərdim ki, 28 may demək Heydər sarayından düz aşağıya kimi bulvara kimi yəni velosiped yəni zolaqları quraşdırılıb. Və birləşib postbakıb tərəfdən yəni. Başqa yəni yerdə yoxdur yəni zolaq yəni. Mən istəyirəm ki, hər yerdə yəni quraşdırılsın yəni zolaq. Mütləq orada birinci növbədə sizcə harda velosiped zolaq olmalıdır və ən çox istifadə edildiyiniz? Əsasən deyərdim ki, yəni ana yolda yəni. O hansı yoldur? Ana yolda məsələn bir magistral yoldur, yəni məsələn uzunluğu yəni minimum yəni 500 metrdən yəni yüksək olan yol. Məsəl üçün hansı bir küçəni adını çəkə bilərsiniz? Məsələn Bülbül prospektində var, bizim burada hal-hazırda var. Başqa ikinci harda olmalıdır? Məsələn bulvarda bulvar içərisində və kənarında yoxdur. Mən deyirəm ki, yəni bulvarın yəni kənarında da gəlir, yollar quraşdırılsın yəni əgər imkan varsa. Neftçiyar prospektinin yanında. Bəli, amma o da hal-hazırda yoxdur. Orada sizcə nə dərəcə düzgün olar əgər velosiped zolağı bulvarın özündə varsa, yəni o sizə necə kömək eləyə bilər ki, yəni yolun özündə olsa belə? Çünki məsələn, bizdən elə olur ki, məsələn, sifariş verirlər, məcbur gezməliyik. Çünki yəni, orada velosiped zolağı yoxdur, çox təhlükəlidir yəni. Biz orada keçiddən istifadə edirik, bu da bizim vaxtımızdan gəlir. Bu qədər sadə. Yəni, belə başa düşürəm ki, yolun sol tərəfinə keçmək lazımdırsa, bəli. Məcbursuz yeraltı piyada keçir. Və peşoqod da ki, yəni çox uzaqdır yəni. Və yəni çatdırmaq olmur yəni. Belə başa düşürəm ki, əsas problem budur ki, Neftçiyar prospektindən bir tərəfinə digər tərəfinə keçmək üçün belə sürətlə problem yaşayırsınız. Bəli, problem yaşayacaq. Fayda qədər görürük ki, bizdə yeniliklər var, tətbiq olunur, amma bir məsələ var ki, yəni geri dönüş feedback çox önəmlidir.
Və bu cəhətdən yerüstü nəqliyyat agentliyi, nə bilim, istər velosiped istifadəçiləri, istər nə bilim, bəlkə də kuryerlərin özləri ilə istə, əlaqə qurur, onların məsləhətlərinə, tövsiyələrinə, davranışına bir analiz eləyib və araşdırmalar və təhlillər aparırmı? Ümumiyyətlə, yəni biz əsas mən deyərdim ki, bu skuter operatorlarından çox sıx işləyirik. Həm ümumiyyətlə onların bu nizamlar məsələləri, məsələn, parklarda sürət hədlərinin qoyulması filan və onlardan da eyni zamanda geri dönüşləri alırıq ki, onların hansı problemləri var, haralarda dayanacaqlar istəyirlər. Vətəndaşları, istifadəçiləri gəldiydi isə, elə bizim biraz öncə söhbət elədiyimiz bu sahil metrosunun qarşısı da, digər mərkəzin verman qarşısı da, bütün bunların əsas dəyişikliklərin həyata keçirilməsi elə istifadəçilərin, digər vətəndaşların belə deyim, müraciətlərinə, sosial şəbəkələrdə paylaşımlarına əsasən olub. Eyni zamanda biz ara sıra belə sizlə də bir yerdə efirlərdə bu məsələləri müzakirə edirik və efirlərdə də təbii ki, insanlar problemlərini səsləndirirlər. Məsəl üçün, son dəfə ictimai televiziyada efirdə əsas səslənən problemi olmuş ki, parklanma, saxlamağa yerlər tapılmır və artıq parklanma yerləri də quraşdırılıbdır. Təbii ki, dediyim kimi, vətəndaş müraciətlərinə çox önəm veririk və xüsusən istifadəçilərdən əgər hər hansı bir müraciətlər olarsa, nəyi fərqli görmək istəyirlər, daha haralarda vacib bilirlər və hesabı soraqlarını onları bizlə paylaşarlarsa və yaxud da təhlükəsizliyə atılmaq üçün nələrin olmasını fikirləşirlər, biz böyük məmnuniyyətlə həm görüşüb müzakirə eləməyə, həm müraciətlərə baxmağa hazırıq. İnfo ayına qov az səhvləməmsiniz, belə bir ünvan ekranda görəcəksiniz, velosiped zolaqlarına bir tövsiyəniz, məsləhətiniz olsa, bax bu ünvana göndərə bilərsiniz. Tərlan, təşəkkür edirəm, çox maraqlı oldu, biz isə davam edirik. Burada sahil bağında başqa bir məsələ var ki, burada vaxtilə Bakı Nəqliyyat Agentliyi parkın içərisində belə bir velosiped zolağı çəkib və sonradan artıq bu layihə dayandırılıb, Yerüstü Nəqliyyat Agentliyi gələndə artıq pop-up şəklində yolun hərəkət hissəsində velosiped zolağı təşkil, hansı ki o daha düzgündür deyən ki bu. Ümid edirəm ki, bu da yaxın zamanda təzdən səkiyə birləşdiriləcək və burada səki bərpa olunacaq. Arzu, 6 aydır velosiped zolaqlarımız çəkilib, belə deyim, kütləvi şəkildə bir istifadəçi kimi sənin təəssüratların, rəyin, səncə nəyi yaxşı edirlər, nəyi daha yaxşı edə bilərdilər? Mərkəzi küçələrlə gələndə bayaq varım bura. Yəni, keçidlər mən fikrimcə biraz düzgün təşkil olunmayıbdır. Yəni, sağdan sola keçidlər. Ondan sonra, indi düzdür, səhər vaxtıdır, nəqliyyat vasitələrinin sayı az idi. Qoruyucular ki, qoyulubdur yollara, onlar artıq yararsız hala gələnləri var, düz o da deyilər, elə sürücülər özləri kimsə onu çıxardı, kimsə üstündən keçir. İndi dünən də elə qaydalarda dəyişikliklər oldu bu inzibati xətalar məcəlləsində velosiped zolaqlarına görə nəzarət gücləndiriləcək. Məncə daha effektiv olar, amma şəbəkələşdirmə, velosiped zolağının şəbəkələşdirməsi tamamlansa effektini onda görərik. Bir də təəssüf ki, hələn biz velosiped kirayəsini şəhər mərkəzi küçələrində görmürük. Yəni, kütləvilikdən əgər istəyiriksə ki, olsun, tək, yəni, mən velosiped istifadəçisi bu formada çıxmalı deyirik də. Yəni, çıxırıqsa, belə deyək, adi gündəlik geyimimizdə istədiyimiz velosipedi götürüb və müəyyən yerə gedib bu velosipedi də orada qoymağa yer olmalıdır. Necə ki, biz skuteri biz belə götürürük. Skuter icarəsi kifayət qədər, yəni, vaxt var. Artıq bir iki elə minimum var ki, skuter icarəsi. Hətta səhvləməmsə, mən keçə verdə görmüşdüm, amma velosiped icarəsi mədəniyyəti hələ ki, Bakıya nəyə görsə gəlməyib. Və yaxud da indi 8 noyabr prospekti çəkilir, orada Afəddin Cəlilov. Yəni, mən fikrimcə iki tərəfli istiqamətdirsə, bir tərəfdə iki tərəfli velosiped zolaqlı yox. Yəni, mən aydınlıq burada gətirim, deməli 8 noyabr haqqında artıq video çəkmişik, baxa bilərsiniz kanalda. Başqa bir məsələ ki, orada yeni salınan velosiped yolları, orada səki genişləndirdi, bəli bu əladır, amma orada velosiped yolu bir tərəflidir, velosiped yolu bir tərəflidir. Onun əks tərəfi, bayaq Tərlan da qeyd elədi ki, onun digər tərəfi Afiyyətin Cəlilovda olacaq, amma orada da məsləhət görərdin ki, iki tərəfli olsun. Mən fikrimi düzgün başa düşdüm. Bəli, yəni velosiped bu belə deyək də texniki nəqliyyat vasitəsi, mexaniki nəqliyyat vasitəsi deyil də ki, onun üçün onun istifadəsinin sayını artırmaq üçün ona əl çatanlığı daha çox eləmək, daha rahat eləmək lazımdır ki, velosiped əks istiqamətə getmək üçün yolun o tərəfindən keçməli deyil. Ya yolun da yox, digər küçəyə keçməli deyil.
Deməli dostlar, bura Mirzə Ağayev küçəsidir və burada çox maraqlı bir situasiyaya rast gəldik. Deməli burada küçənin bir hissəsində təmir işləri gedir, görürsüz və avtomobillər üçün hərəkət zolaqlarını bağlayıblar və avtomobilləri yönəldiblər məhz velosiped zolağına. Çox maraqlıdır, nəyə görə məhz bu qərarı veriblər? Çünki burada yuxarıda paralel küçədə, ora Şəmsi Bədəlbəli küçəsidir. Zaten bura getmək istəyən avtomobillər yuxarı ilə də gedə bilərdilər və sağa dönə bilərdilər və bura da gedə bilərdilər. Və burada da velosipedçilər görürsüz məcburi olaraq bax avtomobillər də bir axında hərəkət edirlər. Təbii ki, indi buna görə cərimə yazmaq düzgün olmaz avtomobillərə, çünki onlar belə deyim də yönəldiblər özləri. Yəni burada necə eləmək olardı? Burada tam olaraq avtomobillər üçün bağlaya bilərdilər. Bunu velosiped üçün saxlaya bilərdilər. Və çox maraqlı bir məsələyə toxunmaq istəyirəm. Burada velosiped zolağının eni ikisi bir yerdə 2 metr 20 sm təşkil edir və görürsüz burada avtomobillər çox rahatlıqla hərəkət edə bilir. Hətta burada yük avtomobilləri, mikroavtobuslar da burada keçdilər. Sonra deyirlər zolaqlarımız dardır, zolaqlara maşınlar yerləşmir. Ortalama maşının eni 2 metrə yaxındır və rahatlıqla biz bütün hərəkət zolaqlarımızı indi 2.20 olmasa da 2.50 maksimum 3 metr edə bilərik və heç kim üçün bu problem olmayacaq və bunun yaxşı bariz bir nümunəsidir ki, avtomobil velosiped zolağına sığışa bilirsə, deməli onun öz zolağında dar eləmək olar. İkinci bir məsələ, həmin küçədə biz daha çox qayda pozuntulara rast gəlirik və fikir verirsiniz, bax burada ani şəkildə həmin qara avtomobil, qara minivan qaydanı pozur, velosiped zolağı ilə hərəkət eləyir, orada dayanır. Düzdür, indiki məcəllədə, inzibati xətalar məcəlləsində bunun üçün yəni heç bir cərimə nəzərdə tutulmayıb, amma hazırda artıq Milli Məclisdə yeni qanun layihəsi müzakirə olunur və həmin qanun layihəsinə uyğun olaraq bax bu avtomobil 100 manat cərimə olunacaq. Bəli, çox sərt bir cərimədir. Həm bu, həm də avtobus zolağına girmək, səkidə park eləmək. Bax, bu yeni məcəllədə öz əksini tapır. Və eyni zamanda burada başqa bir məsələ ki, burada kifayət qədər yəni dar səkilər var. Görürük ki, hərdən insanlar burada hərəkət edir velosiped zolağı ilə. Və burada hərəkət üçün, yəni hərəkət zolaqlarının sayını hətta saxlamaqla, iki hərəkət zolağı saxlamaqla daha dar etməklə həm səkini genişləndirmək olar, həm rahat velosiped zolağı da burada təşkil eləmək olar. Və görürük ki, burada maneələr, bariyerlər var. Həmin bariyerlər də bax bəzi yerlərdə ümumiyyətlə sökülüb, kimsə bunların üzərindən keçib, dağıdıb. Burada başqa bir məsələyə fikir verin. Burada avtobus dayanacağıdır. Biz keçən vlogda bu mövzuya toxunduq. Həmin avtobus dayanacağında velosiped yolunun keçməsində bir konflikt yaranır. Çünki buradan velosipedlər keçir, istifadə edir və burada eyni zamanda sərnişinlər də avtobusa minir. Bunu necə daha yaxşı eləmək olardı? İndi fotolarda göstərəcəm. Burada belə bir platforma ola bilərdi ki, velosipedçilər burada yolunu, sürətini azaltsın və eyni zamanda piyadalar da, yəni sərnişinlər də daha rahat minsin bu avtobusa. Yəni çox geniş tədbiq olunan bir təcrübədir. Digər ölkələrdə bu var. Və dostlar, burada da vaxtilə bir problem var idi. Qabaqda olan avtobus dayanacağında parkinqa girən avtomobillərlə konflikt var idi. Amma artıq avtobus dayanacağı gördünüz, yolun bu tərəfinə keçdi. Amma yenə də dediyim problem qalır ki, burada platforma olmadığından, burada piyadalar birbaşa bax, velosiped zolağına düşür və buradan hərəkət edən sürətlə velosipedçilər, bax, burada konflikt yarana bilər və bunun da yenə də həll yolu odur ki, burada platforma ola bilər və həmin platformaya birbaşa olaraq sərnişinlər düşə bilər və velosipedçilər də öz növbəsində sürəti azalda bilər. Yəni çox sadə bir həll yolu ilə bax buranı da daha da mükəmməlləşdirmək mümkündür. Bax bu nədir? Bax bu nə hörmətsizlikdir. Yəni görəsən bunun cəriməsi 100 manat olanda da belə davranacaqlar yoxsa yox? Anar, təəssüflər olsun ki, hələ ki burada bu küçə nümunəsində görürük ki, prioritet kimdədir? Əlbəttə ki, hal-hazırda avtomobillərdə. Dar səkilər, geniş hərəkət zolaqları, ümumiyyətlə velosiped zolağı burada yoxdur və əl çatan olmayan yenə də səkilər. Hündür bordürlərdir, orada nişanlamalar düzgün qoyulmayıb, hətta küçə mebeli də maneə törədir, görünüş dairəsini belə deyək, məhdudlaşdırır sürücülərin. Yəni, şəhərimizdə əgər urbanistik həll eləyiriksə, bunu COP29-a görə eləməli deyirik. Bunu hər hansısa bir tədbirə, beynəlxalq tədbirə görə yox, vətəndaşımızın rahatlığı və təhlükəsizliyi üçün olunmalıdır. Yəni, burada kifayət qədər yer var ki, həm hərəkət zolaqları düzgün təşkil olunsun, həm velosiped zolağı təşkil olunsun və eyni zamanda da ki, şəhəri canlandıran piyadalarımız üçün geniş səkilər, əl çatan, bariyersiz mühit. Burada küçə əgər rekonstruksiya olunsa, səkilərimizin genişlənməsi üçün bütün bundan əvvəlki küçədə də
hərəkət zolaqları müasir standartlara tələb verməlidir ki, burada bu tulka effekti yaradılmasın. Məncə burada 3 zolağı saxlamaq olar və kifayət qədər də yer olacaq ki, həm parking olsun, həm velosiped zolağı, həm də geniş səkilər. Həmçinin də yaşıllığın ardıcıllığı olaraq burada yaşıllıq da yaradılmalıdır, yəni ağac. Mə dostlar, gəldi Səməd Rum kəsi və Bəşir Səfərov küçələrinin keçməsində və burada çox maraqlı bir dükan var, iki təkər dükanı. Bəs bu dükanda siz özünüzə velosiped seçə bilərsiniz və şəhərdə nəqliyyat kimi istifadə eləmək istədiyiniz velosiped necə olmalıdır, hansı qiymətə, hansı təkliflər var buna dair və bu buraxılışda mən sizə iki təkərdən bizim tərəfdaşımız, buraxılışın tərəfdaşına tanış eləyəcəm və baxaq görək həmin iki təkərdə bizə bir gün velosiped əgər nəqliyyat vasitəsi kimi istifadə edirik, hansını tövsiyə edirlər. Gedək baxaq. Ümumiyyətlə velosipedləri seçdikdə kateqoriyalara bölünür. Şəhər tipli velosipedlər var, dağ tipli velosipedlər var, şosenniklar var, hansı ki düz yol məsafələri sürmək üçün daha çox uyğundur. Şəhər tipli velosipedlər o tipli velosipedlər sayılır ki, gibrid biz adlandırırıq. Təkərləri nazik, şəhərdə sürüş üçün, kələkötü yollar olmayan yollar üçün daha uyğun olan modellərdir. Dağ tipli modellər isə əgər kələkötürü yollarda çox sürəcəksinizsə, dağ tipli modelləri götürməyimiz daha məsləhətlidir. Maşalarının amortizator dedikdə xodları daha böyük olur, aqressiv sürüşlər üçün daha çox uyğundur. Amma bunu şəhərdə də istifadə eləmək olar da. Şəhərdə də istifadə eləmək olar. Belə fikir verdikdə bizim ölkəmizdəki şəhərdə əksəriyyəti sürəcəyi velosiped növü dağ tipli modellərdir. Universal olduğuna görə həm kələkötürü yola girə bilirsiniz, həm düz yollara sürə bilirsiniz. Bunların ancaq brendlərinə fikir vermək lazımdır, yoxsa başqa vacib xarakteristikələr var ki, büdcəyə təsir edir. Ümumilikdə deyə bilərəm ki, velosipedi baha eləyən brenddən də əlavə onun üzərindəki olan sistemdir. Tormoz əyləc sistemi, keçirici sistemi, təkərlər, təkərlərə bağlayıb saxlayan futulkalar və disklər. Əgər velosiped baha, ümumiyyətlə dedikdə 1000 manat civarı olaraq 1000-dən yuxarı olan velosipedləri götürməyimiz daha məsləhətlidir. Nəyə görə? Çünki 1000 manata olan velosipedin ən azından keçiriciləri Shimano firması olur, o Yaponiyanın brendidir. İstərsiniz keyfiyyətlə gəlir. O sürət qutusu deyirlər də keçiricilərin. Bəli, bəli, bəli. Shimano var, daha yüksək pillə istəyirsə SRAM var, SRAM daha üstündür, yüngüldür, daha peşəkara yaxındır, belə bir sistem var. Velosiped belə dedikdə misal üçün detalları, əgər bahalı detallısa və tanınmış brenddirsə, misal üçün dünyada tanınmış çox brendlər var. Trek, çox dünyada tanınmış brend var ki, bunlardan birini əgər götürsəniz, üzərindəki sistemlər də keyfiyyətli sistem olduğuna görə və qarantiyalı sistem olduğuna görə daha rahat. Zəmanət təminatı nə daxildir velosipedlərdə? Zəmanəti gəldikdə bizdən Trek və Coupe şirkətində Trek şirkətinin ramasına ömürlü zəmanəti var. O deməkdir ki, misal, velosipedin svarka olunan yerlərindən qopmaması üçün şirkət ömürlü qarantiya verir. Coupe şirkətinin isə ramaya 5 il qarantiya var. Və hər iki şirkətdə 1 illik pulsuz servisimiz var ki, buna nə daxildir? Zəncildir, futulka yağlanmalardır, nastroykalar, yəni belə deyim də, nizamlanmadır, keçiricinin nizamlanması 1 illik pulsuz servisə daxildir. Mən məsəl üçün özümə fanar aldım, əlcəyə aldım filan və sizin bir məsləhətiniz, mən velosiped alanda üzərində hansı aksesuar minimum almalıyam ki, heç olmasa şəhərdə təhlükəsiz hərəkət edə bilim məsləhətiniz? Minimum deməyimiz çox yaxşı oldu, o cəhətdən, aspektdən yanaşacağım ki, başlanğıc olaraq velosipedi aldıqda ən vacib olan aksesuar dəbilqədir. Kaskanı almağınız 100% məsləhətdir ki, yəni yollarda falan qəzadan da sığortanız olsun. Dəbilqədir, velosipedi əgər sürən insan velosipedi hər hansı bir yerə söykəmək istəmirsə, dayağı var ki, dayağını alıb qoya bilərsiniz. Axşam vaxtı gecə sürəcəksiniz, işıqlarını ala bilərsiniz, işıqları vacibdir ki, gələn qarşı tərəfdən gələn velosiped və yaxud maşın olacaqsa sizi görə bilsin. Bəli, şilə də gecə. Əlcəklər, aksesuarlar istəyə görədir. Elə bir müştəri olur ki, əlcəksiz sürməyi sevir. Elə müştəri var əlcəkli, o seçim məsələsidir. Əfəd bəy, belə bir sual olacaq ki, çoxsu məsəl üçün lap uşaqlıqdan ya da ki, uşağını velosiped alanda gedir, nə bilim, ən ucuz velosiped alır, nə bilim, 20 manata, 30 manata çox yerdə satılır Çin velosipedləri. Burada bax bu velosipedlər məşhur brendlərin velosipedi, uşaq velosipedi kimi. Yəni bunlara bilirdim də həqiqətən təhlükəsizlik məsələsidirmi? Yəni hansı məsələdir ki, biz uşaqlara da elə uşaqlıqdan brend olan yüksək keyfiyyətli velosiped almalıyıq? Bunun hansı məsələsi ən önəmlidir? Ən vacib məsələ yenə də başlanğıc olaraq keyfiyyətdən başlayır. Nəyə görə? Çünki böyüklər keçiricini düzgün keçirə bilir və yaxud işləmə prinsipini daha tez qavraya bilər. Amma uşaqlar elədir. Uşaqlar velosipedə sürəndə keçiricini düzgün keçirməyə bilər, düzgün yerdən düşməyə bilər. Əgər velosiped keyfiyyətsizdirsə keçiricidən sıradan çıxır.
velosipedin belə deyim də futulkaları da oynamağa başlayır. Uca keyfiyyətini itirə-itirə gedir. Lakin bizdə olan Trek və Coop şirkətinin velosipedləri elədir ki, həm üzərində qeyd elədiyim ki, böyük velosipedlərə verdiyimiz garantiya kiçik velosipedlərə də verilir. Ramasına ömürlük və 1 illik pulsuz servis. Coop şirkətində də həmçinin Ramaya 5 il garantiya, 1 ildə pulsuz servis xidməti. Burada qeyd elədiyim ki, burada Shimano sistemi var yenə, tormozlar da yenə V-Brake deyirik, biz buna Discovery tutacaq yerlərdir. Bunlar kifayət qədər digər brendlərə baxanda ucuz keyfiyyətli olanları daha üstün çayır. Mən dostlar, çox vaxt deyirlər ki, Bakıda yoxuş, eniş kifayət qədər çoxdur ki, insanlar buna görə velosiped istifadəsindən çəkinir, xüsusilə məsəl üçün Yasamalda filan da, amma təbii ki, bu bir idmandır. Yəni, zaten yəni, buna kifayət qədər təcrübəniz varsa, həmin yoxuşu qalxa biləcəksiniz. Amma yenə də buna da artıq dünyanın bir icadı var, elektrik velosipedlərdir. Necə ki, elektrik skuterlər var, o ayrı məsələ. Bu isə elektrik velosipeddir, görürsünüz ki, kifayət qədər böyük bir velosipeddir. Bunun daxilində batareya var, Küp firmasıdır. Bu tərəfi karbondur, karbon nəyə görə ki, burada içində bu akkumulator yerləşsin və bu yoxuşda özünüz, yəni heç bir özünüzə əziyyət vermədən 25 km saatda qalxa bilir və ümumi bunun şarj müddəti, yəni şarj davamlığı 95 km-dir. Yəni bu 95 km-i bax bu velosipedlə gedə bilərsiniz və başqa bir məsələ ki, əgər elektrik deyil, ümumi adi velosipeddirsə, onun da karbon olan variantları var. Bu da daha çox nə üçün edilir? Bu velosipedlər daha yüngül olur, yəni daha sizi daha az yorur. Həmçinin bunun da mobilliyi də, yəni özünüz də qaldırdınız, bax ki, pilləkənləri də hardasa lift olmayan yerlərdə bundan da rahat istifadə edə bilərsiniz. Və burada dükanın özündə iki təkərin saytında bax belə surf eləyə bilərsiniz və özünüzə lazım olan modeli seçə bilərsiniz, rəsmiləşdirə bilərsiniz. Qiymətlər hamısı burada var. Yəni touch screen-dir. Özünüzdə bax 2tekar.az saytına daxil olub velosipedinizi seçə bilərsiniz. Eyni zamanda çatdırılma da var burada. Bütün ətraflı məlumatlar var və həmçinin onu da bəyəndim ki, burada anbarlar haqqında dəqiq məlumat var. Məsəl üçün yazılıb hansı ambarda mövcuddur, hansında mövcud deyil. Yəni dəqiq, bu çox nadir hallarda var adətən dükanlarda, hətta digər dükanlarda, velosiped dükanları demirəm. Burada isə dəqiq biləcəksiniz, sizə lazım olan velosiped aksesuar ambarda var yoxsa yox. Bax, 2tekar.az saytına daxil olub bütün məlumatı əldə edə bilərsiniz, endirimlər də orada var, yararlana bilərsiniz. Və 2tekardan bir bonus da var, yəni dükanın girişində burada özünə xidmət bir məntəqəsi var və burada nasosla təkərinizi tam olaraq ödənişsiz doldura bilərsiniz, yəni vulkanizasiya falan axtarmaq ehtiyacı qalmır. Yəni gəlirsiniz, doldurursunuz və yolunuza davam edirsiniz, tam olaraq ödənişsiz. Bu qədər dostlar, bugün sizinlə velosiped zolaqları haqqında danışdıq. Bir sıra küçələri gəzişdik, mən və mənim qonaqlarım, eyni zamanda Aynan əməkdaşı da bizə bir çox sualları cavablandırdı. Mən son söz olaraq demək istəyirəm ki, biz Bakıda tək velosiped zolaqları salmaqla bütün problemləri təbii ki, həll etmiş olmuruq. Bakının nəqliyyat siyasəti vahid bir model kimi olmalıdır. Necə deyərlər, sustainable urban mobility, yəni dayanıqlı şəhər mobilliyi. Bax, bu ümumi olaraq təcrübəni tədbiq etməliyik. Tək velosiped zolaqları deyil, yəni burada piyada hərəkəti olsun, avtomobillərin zolaqların enli olsun, belə ictimai nəqliyyat olsun. Yəni bu bütün kompleks olan bir problemlərdir ki, biz bunları həll etməliyik ki, insanları bax həm velosipedlərə cəlb eləyək, həm piyada olan hərəkətinə cəlb eləyək. Yəni istər olduğumuz elə Səməd Rum küçəsi olsun, istər digər küçələrdə biz bunu vahid şəbəkə yaratmalıyıq, səkiləri genişləndirməliyik, velosiped zolaqları salmalıyıq ki, insanlar görsün ki, həqiqətən şəhər tək avtomobillər üçün deyil və tək avtomobil asılığı yaratmamalıyıq. Eyni zamanda bir vacib məsələni də qeyd etmək istəyirəm ki, avtomobildən fərqli olaraq əksər hallarda velosiped sürmək adama daha az stres yaşadır, daha sağlamlıq da öz yerində təbii ki, yəni ekologiya, sağlamlıq hamısı öz yerində, eyni zamanda stres olaraq da avtomobillərdən fərqli olaraq velosiped daha insanı daha rahat edir, xoşbəxt edir. Hətta odur ki, mən çox istəyirəm, bax bizim şəhər sakinlərimiz, vətəndaşlarımız bütün ölkədə xoşbəxt olsunlar və velosiped sürsünlər. Siz isə bu buraxılışı da bəyəndiniz, sizdən belə bir like gözləyirəm. Kanala da abunə olun ki, yeni videolardan xəbərdar olasınız. Bildirişləri də aktiv eləyin ki, yeni video çıxan kimi ilk siz bunu bu haqda biləsiniz. Facebookda, Instagramda, Telegramda İnsan Ürəm Şəhər səhifəsini izləyin və bizim layihəyə yeni vlogların buraxılışına dəstək də olmaq istəyirsinizsə, bax bizim Patreon platforması var, orada sponsor ola bilərsiniz. Əksər buraxılışının bizim daha geniş versiyası var. Eyni zamanda ekranda gördüyünüz e-mail ünvanına da yaza bilərsiniz. Əgər kanalla əməkdaşlıq eləmək istəyirsinizsə, mail ünvanına gələn bütün məktublara şəxsən özüm baxacağam. Odur ki, məktublarınızı gözləyirəm və sizinlə növbəti videoda qədər sağlaşıram. Sağ olun dostlar, hələlik.